Kürdəmirdə 70 ailə və 500-ə yaxın əhalinin yaşadığı 120 yaşlı kəndin yoluna heç vaxt asfalt örtüyü salınmayıb. Sakinlər bununla bağlı dəfələrlə aidiyyatı qurumlara müraciət etsələr də, bu günə qədər heç bir tədbir görülməyib. Onlar bu gün də kənd yoluna asfalt örtüyü çəkiləcəyi günü səbirsizliklə gözləyirlər. Abad kənd yolundan bəlli onlar deyiblər. Təəssüflər olsun ki, bu kəlamın Kürdəmirin Təklə kəndi yoluna heç bir aidiyyatı yoxdur. Çünki sakinlər uzun illərdir ki, yolsuzluq sarıdan əziyyət çəkirlər. Ümumi uzunluğu 6 kilometr olan kənd yolundan kəndin təqribən 500 nəfərə yaxın əhalisi mütəmadi olaraq istifadə edirlər. Sakinlər bu acınacaqlı vəziyyətlə bağlı dəfələrlə aidiyyatı qurumlara müraciət etsələr də, bu günə qədər onların səsinə haray verən olmayıb. Sakinlər bildirirlər ki, kənd bura düşəndən bir dəfə də olsun bu yola asfalt çəkilməyib. Bu yol insanların öz gücünə çəkilib, öz gücünə də bir təhər gəlmişik. Yolumuzun vəziyyəti çox pisdir. 2019-cu ildə Nəqliyyat Nazirinin yanında olmuşuq. Kürdəmirə gələndə o dedi ki, sizin yolunuz 2020-ci ildə çəkiləcək. Qonşu kəndlər Qarasaqqalcaylı və başqaları çəkildi. Bizim yol yenə qaldı. Biz çox çətinlik çəkirik. Təcili tibbi yardım maşınları çağırırıq. Çox gec gəlir. Taksi şoferə ehtiyacımız olanda 6 kilometr yolu 15-20 manata gətirir. Deyirlər ki, yolunuz yoxdur. Onlara bildirdik ki, bizim bu kəndimizin şəhidi var, qazisi var. Biz də yaddan çıxıb qalmayaq. Bu vəziyyətdən təngə gələn sakinlər tez bir zamanda kəndə asfalt örtüyünün salınmasını tələb edirlər. Bizim ən böyük problemimiz yol problemidir. Təklə kəndi bura yaranandan, burada yaşadığımız tarixdən özümün də 70 yaşım var. Burada dövlət tərəfindən bir dəfə də olsun asfalt çəkilməyib. Yəni yol bizim üçün çox böyük bir problemdir. Uşaqlarımız məktəbə gedə bilmir. Kəndin içində, kəndin için palçıq basıb. Yayda toz, qışda da palçıq olur. Rayona işləməyə gedənlər çox çətinlik çəkir. Maşınlar sıradan çıxır. Təcili yardım çağıranda gec gəlib çatır. Deyirlər ki, yolunuz xarabdır qardaş. Ona görə gəlib çıxa bilmirik. Dəfələrlə müraciət eləmişik biz yuxarı təşkilatlara, Nəqliyyat Nazirinə və s. Bizə vədlər verirlər ki, məsəl üçün 2019-cu ildə dedilər 20-ci ildə çəkiləcək, 20-ci ildə dedilər 21-ci ildə çəkiləcək, 25 oldu və nəhayət ki, bizim yola heç bir sərəncam olmadı. Qonşu kəndlərdə yol çəkildi. Həmin o tarixlərdə deyilən yollara əməl elədilər, bizə əməl eləmədilər. Əsas bu yolun bu vəziyyətdə olmağından gənclər əziyyət çəkir. 3 dənə uşağım məktəbə gedir, məktəbə gedib gələ bilmirlər. Yol palçıq olduğundan məcbur olduq maşınla aparaq, onda da işə gecikirik, rayonda işləyirik, onda da işə gedib çata bilmirik. Bilmirik yolun işimizin dərdini çəkək, yoxsa məktəbə uşaqlar aparaq. Xahiş edirik, bizim də yolumuz asfalt olsun, biz də bu kətdə yaşayırıq, biz də bu yola görə kətdən köçüb gedəsləyirik ki, bizim də yolumuz asfalt olsun, uşaqlarımız rahat məktəbə gedib gələ bilsin, özümüz rahat işə gedib gələ bilək. Mən hal-hazırda taksilik fəaliyyəti ilə məşğulam. Bizim bir yol barədə, yolumuz çox bərbad gündədir, maşınlarımız tez-tez sıradan çıxır. Xahiş edirik aidiyyatı orqan prezidentimizdən bizə köməkləsin, bizə də asfalt çəkilsin. Biz ömür boyu biçimimizin vəsaitini daş tökürük, yol bərpa edirik. Yenə yolumuz sıradan çıxır, yağış yağan kimi. Allahın adakı yayda tozdan biz burada da maşının için toz bulmaqdan da dəl olmuşuq. Xahiş edirik Ali Cənab Baş komandamızdan, prezidentimizdən bizə yol barədə köməkli eləsin, yolumuzu çəksin. Biz süzdü kimi nə kimi çətinliklər olur? Çətinlərim çoxdur bizim. Burada gedirik, gəlirik. Bir həftədən bir maşın yığdırma ola. Pullarımız qaldı ustada. Mən ailə dolandırmıram, maşınımı düzəltdirim. Xahiş edirəm, biz də insan kimi yaşamaq istəyirik. Bizə də bir yol barədə köməkli eləsinlər. Biz, nə bilim, vallahi cəmiyyət kimi yaşaya bilmirik. Xahiş edirik də Ali Baş komandamdan, Mehriban xanımdan bizə kömək eləsin, bir yolumuz. 5 kilometr yol nədir? Bu 5 kilometr yol çəkilmir. Bu nədir, nə bilir? Qonum qoşun kətləri hamısı çəkildi. 15 ev yaşayır Mustafalı kəndi bizim qoşunumuz, orası asfalt çəkildi. Bizə nə olub? 70 ev qalmışıq burada yaman günə. Xahiş edirik də Cənab prezidentimizdən, Mehriban xanımdan bizim də yolumuz çəkilsin, biz də insan kimi yaşayaq, bir günə çıxaq. Kəndlərarası avtomobil yollarının yenidən qurulması regionların sosial-iqtisadi inkişafı dövlət proqramı çərçivəsində öz həllini tapır və bu proqram çərçivəsində də Kürdəmir rayonu ərazisində 20 miqyaslı yol infrastrukturu layihələri icra olunub və davam etdirilir. Proqram çərçivəsində cari ildə Bakı-Ələt-Qazax Gürcüstanla dövlət sərhədi magistralının Sığırlı, Ərşəli, Muqanlı, Xınıslı kəndləri və Karar qəsəbəsi ilə birləşdirən avtomobil yollarının yenidən qurulması tərəfimizdə nəzərdə tutulub. Qeyd etdiyiniz yolun yenidən qurulması isə gələcəkdə dövlət proqramı çərçivəsində öz həllini tapa bilər. Qeyd edək ki, Təklə kəndi yaranan gündən bu günə kimi bu kəndə heç vaxt asfalt örtüyü salınmayıb. Sakinlər onların kənd yoluna asfalt örtüyü salınacağı günü səbirsizliklə gözləyirlər. Agil Əsədov, Nilufər Qəhrəmanova, Kürdəmir.